TV-nin çəkiliş qrupu Ağdamdan xəbər verir. Bakı və Ankarada akreditdə olunan diplomatik korpusun nümayəndələri Ağdama səfər ediblər və səfər çərçivəsində burada dağıntılarla və yenidən qurma işləri ilə yaxından tanış olurlar. Hazırda diplomatik korpusun nümayəndələri Pənahəli xanın sarayının ərazisindədirlər və ermənilərin 30 illik işğal dövründə burada vandalcasına törətdiyi terror aktları və Azərbaycan mədəniyyətinə, Azərbaycan tarixinə vurduğu yanı öz gözleriyle görürler. Səfər çərçivəsində eyni zamanda Azərbaycan dövlət tərəfindən Ağdamda aparılan yenidən qurma işleriyle yaxından tanışlıq olacaq. Daha ətraflı məlumatları isə Real TV-nin növbəti buraxılışlarında diqqətinizə çatdıracağıq.